Bu gün səhər saatlarında Bakıda qəza baş verib. Qafqazinfonun verdiyi xəbərə görə, hadisə saat 09:10 radələrində Səbail rayonunda qeydə alınıb. 1988-ci il təvəllüdlü Qadir Məmmədzadənin idarə etdiyi Toyota Prado markalı 90LM888 dövlət nömrə nişanlı avtomaşın ABŞ-ın Azərbaycandakı səfirliyinin əməkdaşı Scheinbaum Ross-un idarə etdiyi Volvo markalı avtomaşını arxadan çırpılıb. Hadisə nəticəsində Volvo-nun arxa tərəfi, Toyota-nın isə qabaq hissəsi əzilib. Hər iki avtomaşına yüngül maddi ziyan dəyib. Hadisə nəticəsində xəsarət alan olmayıb.